Salam, analiz torlara gözün quruluşu ilə davam edirik. Öncəki dərsimizdə analiz torların quruluşu haqqında danışmışdıq ümumi şəkildə və 5 duyğu orqanımızın olduğunu, 5 analiz torumuzun olduğunu bildik. Onlardan da biri görmədir. Görmə orqanımıza aiddir köməkçi aparat, burada şəkildə gördüyünüz. Bir də aiddir göz alması. Köməkçi aparatdan danışaq ilk öncə. Köməkçi aparata kirpiklər, qaşlar, göz yaşı bəzləri, göz qapaqlarımız aiddir. Köməkçi aparat dedikdə gözün əsas hissəsi olan göz almasını qoruyan hissəyə köməkçi aparat deyirik. Köməkçi aparata nələr aiddir? Köməkçi aparata aiddir kirpiklər, aiddir qaş, aiddir göz yaşı bəzləri aiddir. Daha sonra buradan görünmür, amma göz almasını hərəkət etdirən 6 ədəd əzəllər də gözün köməkçi aparatına aiddir. Qeyd etdiyimiz kimi əzələlər 6 ədəddir, onlardan 4-ü düzdür, ikisi isə yumru formasında olan əzəllərdir və göz almasını göz çuxurunda hərəkət etdirir, orada qalmasını təmin edir göz əzələləri. Qaşlar məsələn, alından axan təri gözlərə keçməyə qoymur, saxlayır, bu cür gözü qoruyur. Kirpiklərimiz kənardan gələn zərərli maddələri, tozu göz almasına keçməyə icazə vermir. Eyni ilə göz qapaqlarımızda elə. Göz yaşı vəzlərimiz gözü təmizləyir, zərərli maddələr düşərkən qoruyur, zərərsizləşdirir. Gözü qurumağa qoymur, isidir və s. kimi göz almasını qoruyucu təsiri var göz yaşı vəzlərinin. İndi gəlin göz almasına baxaq. Göz alması qeyd etdiyimiz kimi göz yuvası boşluğunda yerləşir, bayaq saydığımız hissələrlə qorunur və baxaq görək göz alması hansı hissələrdən ibarətdir. Göz almasının əsas 3 qatı var ki, bu 3 qat əsas qat sayılır. Digər hissələr həmin qatların törəməsidir deyə bilərik. Məsələn, ən kənarda gördüyümüz hissəyə deyirik ağlı qişa. Ağlı. Ağlı qişa, baxın, gözün göz almasını xaricdən örtərək, tam örtərək onu kənardan qoruyur və sıx birləşdirici toxumadan təşkil olunmuşdur ağlı qişa. Ağlı qişa ön tərəfdən önə doğru keçdikcə, baxın, bu ön tərəfdə ağlı qişa çevrilir olur buynuz qişa. Buynuz. Deməli, ağlı qişa ön tərəfdən buynuz qişaya çevrilir. Ön tərəfə keçdikcə şəffaflaşır. Niyə şəffaflaşır? Çünki gözə işıq həmin buynuz qişa hissəsindən düşür. Şəffaf olmasa işığı keçirtməz. Şəffaf olur ki, işığı rahat keçirsin. Və buradan ilk dəfə işıq keçərkən, şua keçərkən ilk dəfə burada sınır. Deməli, ilk şuanın sındığı yer buynuz qişadır. Buynuz qişa ümumiyyətlə qan damarları ilə təchiz olunmayıb və arxasında olan ön və arxa kameralar var ki, onları birazdan izah edəcəm. Oradan qidalanırlar. Buynuz qişanın damarlarla təchiz olunmaması bu hissənin orqan nəqlində toxuma uyuşmamazlığı kimi problemlərin olmamasına gətirib çıxarır. Yəni, bu hissənin köçürülməsi insandan insana daha az problemlidir. Yəni, uyuşmazlıq problemi olmur köçürülmələr zamanı. Ağlı qişanın altında, baxın, görürsünüz, damarlı qişa. Damarlı. Ağlı qişanın altında gördüyümüz isə damarlı qişadır. Damarlı qişa zəngin, kapilyarlarla zəngin bir qişadır ki, damarlı qişada damarlı qişanın işi, əsas işi göz almasını həm qidalandırmaqdır, həm də tərkibində çoxlu rəngdə pigmentlər olur ki, həmin pigmentlər işıq şuasını udaraq gözün içərisinin qaranlıq olmasını təmin edir. Gözün içərisi qaranlıq olmazsa, işıq orada əks olunarsa, xəyalın alınmasında xüsusi problemlər yarana bilər. Ona görə qaranlıq olmalıdır. Bunu da təmin edən damarlı qişadakı pigmentlərdir.
Damarlı qişa ön tərəfdən, ön tərəfə doğru gəldikcə, baxın qabağa doğru gəldikcə bu hissədə gördüyümüz qırmızı rənglə gördüyümüz hissəyə keçir. Bu hissəyə deyirik biz quzehli qişa. Quzehli qişada çoxlu pigmentlər olur və bu pigmentlərin miqdarından asılı olaraq gözümüzün rəngi müəyyən olunur. Pigmentlər çoxdursa gözümüz tünd rəngli, az olanda gözümüz açıq rəngli olur. Quzehli qişanın orta hissəsində qalan bu boşluğa, bu dəliyə, baxın bura boşdur. Bu hissəyə deyirik bəbək, göz bəbəyi. Həmin göz bəbəyindən içəriyə işıq keçərkən, yəni buynuz qişada ilk dəfə sınan İşıq göz bəbəyindən keçir və göz bəbəyindən keçərkən göz bəbəyi içəriyə daxil olacaq işığın miqdarını tənzimləyir. Necə tənzimləyir? Göz bəbəyində iki cür radial, bir də dairəvi əzələlər var. Dairəvi əzələlər yığılarkən göz bəbəyi daralır. Burada baxın, dairəvi əzələlər yığılıb. Dairəvi əzələlər nə edir? Yığılarkən göz bəbəyi daralır. Niyə görə daralır? Əgər işıq şiddətlidirsə, güclüdürsə, göz bəbəyi daralmalıdır ki, işığı az keçirsin içəriyə. Radial əzələlər isə yığılarsa, göz bəbəyi, baxın, buradakı kimi genəlmiş olur. Radial əzələlər burada deməli yığılır. Deməli, radial əzələlər yığıldıqda göz bəbəyi genəlir. Zəif işıqda yığılır ki, göz bəbəyi genəlsin və içəriyə daha çox işıq keçsin. Güclü işıqda isə dairəvi əzələlər yığılır və bu zaman göz bəbəyi daralır ki, içəriyə işığın az miqdarı keçsin. Bu iki prosesin ikisi də gözün müdafiə funksiyasıdır. Gözün digər hissələrinə baxaq. Baxın, burada göz bəbəyinin arxasında gördüyümüz, baxın gördüyümüz bu hissə billur adlanır. Billura hər iki tərəfdən əzəllər bağlanır. Baxın diqqətlə. Bu əzəllərin bağlanması sayəsində billur yastılaşıb qalınlaşa bilir. Deməli, kirpikli cismin əzələləri boşaldıqda, burada göstərdiyimiz bayaq əzələlər boşaldıqda, babuq əzələlər boşaldıqda, deməli, biz uzaqdakı əşyalara baxanda bu proses baş verir və bu zaman billur yastılaşır. Yaxındakı əşyalara baxdıqda isə kirpikli əzələlər, cismin əzələləri yığılır, burdakilər yığılır və billur qalınlaşır. Bu, yaxındakı əşyalara baxdıqda baş verən prosesdir. Üçüncü qata baxaq. Üçüncü qatımız nədir bizim? Üçüncü qat hissədir. Bura torlu qişa adlanır. Torlu qişa. Torlu qişada iki cür reseptorlar olur. Biz ümumiyyətlə reseptorların növlərindən əvvəlki videomuzda danışdıq. Dedik ki, işığa həssas reseptorlara fotoreseptorlar deyilir ki, gözümüzdə olur o reseptorlar. Həmin reseptorlar gözümüzdəki bu torlu qişada yerləşir. İki növü var. Kolbacıqlar var. Kolbacıqlar var, bir də çöpçüklər var. Çöpçüklərin işi cismin formasını qaranlıqda görməni, kolbacıqlar isə cismin rəngini və işıqda görməni təmin edir. Burada çöpçüklərlə kolbacıqları görürük. Çöpçüklər 130 milyon, kolbacıqlar isə 7 milyondur təxminən. Torlu qişada. İşıq şüası ilk öncə düşür. Burada buynuz qişada sınır. Daha sonra bu hissəyə ön kamera deyirik. Buynuz qişanın arxasında olan boşluğa. Deməli, işıq buynuz qişadan keçəndən sonra ön kameraya keçir. Daha sonra buradakı bəbəkdən keçir. Bəbəyin arxasında arxa kamera var. Arxa kameraya keçir. Daha sonra isə billurdan şüşəyə bənzər cismə daxil olur. Şüşəyə bənzər cisim xüsusi mayedir ki, gözün almasının içərisini doldurur. Ondan sonra ən sonda isə gəlir torlu qişaya. Torlu qişanın sarı ləkə adlanan hissəsində xəyal alınır normalda. Yəni, torlu qişanın sarı ləkə adlanan hissəsində alınmalıdır əşyanın xəyalı. Görmə siniri ilə çıxır və
beynə çatdırılır. Beynə çatana qədər, baş beynə çatana qədər haralardan keçir? Deməli, görmə sinirini birinci impulsu göndərir, aparır orta beynə. Orta beyindən sonra ara beynə, ara beyində qıcıq analiz olunur. Biz bilirdik ki, ara beyində qoxudan başqa bütün sinir impulsları orada ayırd edilir. Sonra baş beynin müəyyən nahiyələrinə çatdırılır. Buradan da görmə siniri keçir ara beynə, daha sonra gəlir böyük yarımkürələrin ənsə payına, yəni görmə payına. Gözün torluq işasından gələn impulslar hər iki gözdən hər iki yarımkürəyə çatdırılır və xəyal hər zaman torluq işada tərsinə alınır, ancaq gəlib ara beynindən keçdiyi zaman orada xüsusi ciyərlər tərəfindən xəyalın forması düzəldilir və biz baxdığımız əşyanı düz formada görürük. Daha yaxşı anlamaq üçün gəlin bir də belə baxaq gözün quruluşuna. Göz almasına diqqətlə baxaq. Burada gördüyümüz kimi bu hissə, burada gördüyümüz bütün xarici hissə adlanır ağlı qişa. Ağlı qişanın ön tərəfdən bu cür şəffaf hissəsini isə deyirik buynuz qişa. İç işığın şuanın sındığı hissəyə buynuz qişa deyirik. Buynuz qişa ağlı qişanın davamıdır, öndən davamıdır. Niyə görə şəffafdır? Çünki oradan işıq şuaları içəriyə doğru keçməlidir. İşıq şuası gözün buynuz qişasından keçdikdən sonra bu orta hissə olan bəbəkdən keçir. Gür işıqda bəbək daralır, zəif işıqda isə genəlir. Bəbəyin kənarlarında gördüyümüz pigmentli sahə isə quzehli qişadır. Quzehli qişa isə damarlı qişanın davamı idi. İndi buradan işığın sınmasını görürük. İşıq ilk öncə sındı buynuz qişada gördüyümüz bu hissədə. Başqa rənglə göstərək. İşıq deməli sındı bu hissədə. Bura dedik ki, buynuz qişadır. Şəffafdır, işığın iç sındırıldığı, ən çox sındırıldığı sahədə hissədir. Keçdi ortaya bəbəkdən, gəldi billura. Burada billurun, baxın, kirpişli əzəllərini görürük. Billura yapışan kirpişli əzəlləri. Hansı ki, billurun qabarıqlığını və yaxud da yastılaşmasını idarə edən həmin əzələlərdir. Həmin əzələlər baxdığımız əşyanın yaxında yaxud da uzaqda olmasına əsasən bizə billuru ya yastılaşdırır ya qalınlaşdırır. Əgər əşya uzaqda yerləşibsə, uzaqdakı əşyalara baxdıqda billur yastılaşır. Yaxındakı əşyalara baxdıqda billur qabarıqlaşır, qalınlaşır. Və baxdığımız əşyanın xəyalı alınır torluq işada. Görmə siniri vasitəsilə də beynin ənsə payına çatdırılır.